Beyərlə izləyicilər, doğma vətənimiz Azərbaycanın dilvär güşələrindən biri olan Qusar həftində yazdığım şeiri sizlər üçün oxumaq istəyirəm. Şeir belə adlanır: <coughs> Cənnət bu Qusar. Bu yerlərin neçə min ildə yaşı. Bir tarixdir hər qayası, hər daşı. Əziz qonaq qardaşı, görənlər deyirlər cənnətdir Qusar göylərə yüksəlir burda şah dağı qəhrəman oğullar ərlər oylağı hər qarışı Azərbaycan torpağı gözəl məmləkətdir cənnətdir Qusar könlüm bu yerlərə salanda nəzər xəyalım göylərdə dolaşar gözər gözəl təbiətin hüsnünü bəzər nə gözəl bölgədir cənnətdir Qusar Qusarın cəntləri varlı meşəli Nergiz, lilaleli, tər bənövşəli, bu sarın gözləri dünya gözəli, ləldicə vəhir bizin nəftdir bu sar. Düstah hey rəzəxfur alaram ucuq, piral yasab həzdə nəğər hil muruq, bir yanı şaxtağı, bir yanı qoruq, sirli bir aləmdir. Cənnətdir bu sar. Meşəsi, dərəsi, bərsi bəndi, obası yaylağı, şəhəri kəndim. Dağlarının başı dumanlı çəndir, özgə bir aləmdir, cənnətdir qısar. Bu gözəl diyarın vardı adsanı. Belə gözəl məkan dünyada hansı? Şöhrəti bəzəyir Azərbaycanı. Güldür, Gülistan'dır, cənnətdir qısar. Ayli gecələri, aydın səhəri, müzəffər əsgərdir hər bir nəfəri. Qəhrəman oğullar, ərlər şəhəri. Aləmə nur saçan, cənnətdir qısar. Gönlüm bu yerlərə salıb meylini, Məcnun Şah dağında gəzsin Leylini. Şair ilham alıb yazsın şeirini, Hər yanı Gündistan, cənnətdir Qusar. Qusarda hər kəstə səxavət, dözüm. Doymur bu yerlərə baxmaqla gözüm. Hələ tükenmədi, bitmədi sözüm, şair hey yazacaq cənnətdir Qusar. Şair çox söz yazar sənin şəhninə. İlqar sadiq qalar öz vətəninə. Azərbaycan torpağına elinə tazdır, yaraşıqdır, cənnətdir qüsər. Çox sağ olun.